Üstündeki kandı. Torba vuruldu lan varsa. Vatandı. Azerbaycan Respublikasına hizmet edilir. Terimde ter tutacaksın, dövüşte zafer kazana. Biz sanatçılar olarak her zaman Azerbaycan'ın peşindeyiz. Eşk olsun Azerbaycan ordusuna, yaşasın Azerbaycan. Talimlerden zevk alırım. Güzel anam, döyüşüme, savaşıma hoş gelmisen. Diz çökerek bayrağımın karşısında baş eğmisen. Sen ki beni büyütmüsen, yetiştirip er etmisen. Geri dönsem bir sevinsen, şehit olsam min sevinsen. Çevik Hərəkət Briqadasının bir çox təlimləri var ki, bu təlimlər çətin və fiziki güc tələb edir. Lakin Dövlət Sərhəd Xidmətinin mənsubları bu təlimlərə böyük həvəslə yanaşır və zövq alaraq icra edirlər. Dövlət Sərhəd Xidmətinə təhkim olunmuş sandikat zirehli texnikası var ki, bu da şəxsi heyətin təhlükəsiz hərəkət etməsində böyük rol oynayır. Sandikat zirehli texnikası 325 at gücünə malik 6-4 litrlik V8 mühərriki ilə təchiz olunur. Sandikat zirehli nəqliyyat vasitəsi əla idarə etməyə və sürətlənməyə malikdir. Bu da şəxsi heyətin təhlükəsizlik irəlilənməsində böyük rol olur.
Tək əllərinlə alıb şəkilini, ot çəkib ağlama şəhid anası. Dizlərin üstündə əyib belini, zəllər tək saqlama şəhid anası. Ruhu yıldırımda şimşəklərdədir, Qarabağda və səkiləklərdədir. Həsrətli, ümidli güləklərdədir. Çox matəm saqlama şəhid anası. Qardaşlarımızın qanı qalmadı yerdə. Başını tiş tut şəhid anası. Bu hərbi hissədə hərbiçilərimiz üçün də yaradılan idman zalı ilə də tanış olduq. Onlar öz fiziki hazırlıqlarını mütəmadi olaraq bu zalda davam etdirir və öz fiziki güclərini daim yüksək səviyyədə saxlayırlar. Komanda TV davam edir. Hal-hazırda Dövlət Sərhəd Xidmətinin en sayılı hərbi hissəsində hərbiçilərimizə yaradılmış idman zalındayıq. Xoş gördük. Leytinat Əhliyyətzadə. Biz şahid olduq ki, hərbi qulluqçularımız fiziki hazırlıqla məşğuldur. Ümumiyyətlə, fiziki hazırlıq təlimləri hansı saatda keçirir və necə təlim olunur? Günün zam qaydasına uyğun təyin olmuş vaxtlarda hərbi qulluqçularımız zallarda və təyin olmuş ərazilərdə gündəli olaraq fiziki hazırlıqla məşğul olur və hərbi qulluqçuların fiziki hazırlıq və dözümlərinin artırılması üçün təyin olmuş yerlərdə gündəli fəaliyyətlərinə davam edirlər. Var olun, bu həqiqətən də belədir. Dövlətimiz tərəfindən yaradılan bu cür şəraitdə hərbi qulluqçularımız öz fiziki hazırlıqlarını da yüksək səviyyədə saxlayırlar. Hərbiçilərimizin asudə vaxtı voleybol oyununu da izlədik. Növbəti təlimdə snayperçilərimizi lent aldıq. Onlar açıq ərazidə mümkün qədər maskalanmalı və düşməni müşahidə edib məhv etməlidirlər. Yüksək döyüş bacarığı olan snayperçilərimizlə həm söhbət olduq. Onlar 10 hədəfdən 10-nu da məhv etmək qabiliyyətinə malikdirlər. Mövzu maskalanma. Tapşırıq. Düşmənin mövqələrini vaxtında aşkar etmək, ərazi reliefinə uyğun olaraq maskalanmaq və ortaya çıxan düşmənin vaxtına və dəq şəkildə məhv etmədən ibarət. Bu müddət ərzində ərazi reliefini qiymətləndirirsiniz. Düşmənə qədər olan məsafələr təyin olunur və məsafəyə uyğun olaraq biliklər çıxarılaraq düşmən məhv edir. Öqələrə! Hərəkət briqadası 30-40 kilometr tam təchizatlı travest gedici gedirlər ki, bu da onların uzun məsafəli yolu qət etmək üçün fiziki hazırlığın yüksək olmasını təmin edir. Onların üstündəki yükün çəkisi təqribən 25-30 kilogram olur. Bura silahlar, təchizat torbasında olan əşyalar, güllə daraqları, qoruyucu önlük və s. daxildir. Çevikçi olmaq çətin və şərəflidir. Onlar öz işlərindən zövq alaraq xidmət aparırlar.
komandativə davam edir. Hal-hazırda arxamda gördüyünüz Çevik Hərəkət Briqadasının igidləridir. Onlar artıq 25 kilometrdir ki, ağır təchizatla Travis keçici gedirlər. Xoş gördük. Baş leytenant Tələs Səroğlu. Biz şahid olduq ki, siz artıq 25 kilometrdir ki, çətin relyefə malik olan bir ərazidə təlim keçirsiniz. Ümumiyyətlə siz üçün bu təlimlər çətin gəlmir ki. Xeyr, biz bu təlimlərdən zövq alırıq. Var olun, sizi tanıyaq. Kiçik gizir şükürlü. Necədir təlimlər çətin deyil ki? Xeyr, təlimdə tər tökən, döyüşdə zəfər qazanar. Var olun, fəxr edirik sizlə. Sizi tanıyaq. Kiçik gizir oğlu. Ağayev, necədir təlimlər çətin gəlmir ki? Xeyr, bir çevikçi olaraq qürurluyam. Bu təlimlər biz üçün heçədir. Var olun, bax bu cür igidlər hal-hazırda çəkiliş edirik, vətənin keşiyindədirlər. Hər birimiz onlarla qürur duyur və biz fəxr edirik ki, onları çəkib sizlərə göstəririk. Bu hərbi hissədə artilleriya məşqlərinin də şahidi oldu. Artıq 1990-cı illərdəki kimi yalnız avtomat Kalaşnikovdan deyil, bütün silahlarla yanaşı, minamiyotla da əskərlərimiz təlimlər keçir. Minamiyotçularımız dəqiq atəşlə onlara tapşırılan koordinatları məhv etməyi bacardılar. Direksiya bucağı 41-90! Asafov, 32! Batarya dur, hədəf 101, tamın dayaq məntiqəsi. Mərmi qəlpələndən patlatıcı qəlpəli, atım 3! Nişanca 826. Şuşa mevzi. Kabul ettim. Hedef 101. Dağımın dayak mentegesi. Mina Gelpeli. Bak. Bitti. Gelpeli'de. Kim çekti? 932 metri. 932 metri. Bu da 101-90. 101-90. 695 metri. 695 metre. Mermi selfi durma. Birinciye. 56-45. Birinci hazır. Başarısı 59-68. Ehtiyat 0-38. Geçit vergi 170. Batarya. Bir mermi. Yanım doldur. 6. Yönetim. Komanda TV davam edir. Hal-hazırda Dövlət Sərhəd Xidmətinin hərbi qulluğu. Tam teşer. Çevik Hərəkət Briqadasının gecə təlimlərinin də şahidi olduq. Xeyr, biz bu təlimlərdən zövq qalırıq! Biz bu təlimlərdən zövq qalırıq!
tedbirlerle bilme gösterişlerini vaktinde ve dakik yerine getirmeyle hemen hazır! Bir dövüşçünün fizika hazırlığının yerinde olması, normatiflere zavuf vermesi, onun dövüşte yaralı ve dövüş yoldaşının hayatını klas etmeye demektir. Her birinize kalemde işe inalet gösterdiğiniz için teşekkür ederim. Ekrana yakın eyleşin. İgidlerimizin size salamı var. Ben Erebo Balkan, Mincesevir şehri. Buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme salam gönderdim. Devlet Senet hizmetinde, hizmetimle gurur ve şeref hissediyorum. Ben Şükürlüğün buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme salam gönderirim. Devlet Serhat hizmetinde hizmet ettiğim için şeref ve gurur hissediyorum. Ben Sayın Ervin Kubarayalı, burada bütün şehit ailelerine, gazi kardeşlerime ve öz aileme salam gönderirim. Devlet Serhat hizmetinde hizmetimle şeref ve gurur duyuyorum. Ben Eskeroğlu Nami Kaçmazlıoğlu, burada şehit ailelerine, gazi kardeşlerime ve öz aileme salam gönderirim. Devlet Serhat hizmetinde hizmetimle şeref ve gurur duyuyorum. Ben İmanım Resul Erikçiler, buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme salam gönderirim. Devlet Serhat hizmetinde hizmetimle şeref ve gurur hissediyorum. Ben Gonzalo Trump, Çabuk Şahane, buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme salam gönderirim. Devlet Serhat hizmetinde hizmetimle şeref ve gurur duyuyorum. Ben Zagliyev Zeyhun, Sumgaç Şahane, buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme salam gönderirim. Devlet Serhat hizmetinde hizmetimle şeref ve gurur duyuyorum. Ben İslamlı Ferit Fizir Ağrı, buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme selam gönderirim. Devlet Serhat hizmetinde hizmetimle şeref ve gurur duyuyorum. Ben Ağayım Amir Şemkir Rayanı, buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme selam gönderirim. Devlet Serhat hizmetinde hizmetimle şeref ve gurur hissediyorum. Sen bu yurdun gurur yeri, sen vatanın kuvvetisin. Elde silah, keşidesen, sen vatanın gereğisen. Dağlar geder, vatan seni gidesler. Al silahı kalk ayağa, kalk gidesler. Belbele zor, düşmene ver, sen sana esker. Andi çerey bayrağı kaldır semalara. Zerbe budak, düşmene gülsün.